Salam, hər vaxtınız xeyir olsun. Xəbərimiz varın bugünü olan ilk buraxılışıyla efirdə Murad İbrahimoğludur. Səbail rayonu Həsən Seydbəyli küçəsində yol nəqliyyat hadisəsi baş verib. Belə ki, qeyd olunan küçə ilə hərəkətdə olan Xəzər markalı avtomobil Saypa markalı avtomobilə çırpılıb. Qəza törədən sürücünün sözlərinə görə, küçə ilə hərəkətdə olduğu zaman idarə etdiyi avtomobilin təkəri gözlənilmədən sıradan çıxıb və o idarə etməni itirib. Bu səbəbdən yol kənarında dayanan digər avtomobilə çırpılıb. Nəticədə xəsarət alan olmasa da, hər iki avtomobilə ciddi ziyan dəyib. Hadisə yerinə polis əməkdaşları cəlb olunub, qəzanın səbəbləri araşdırılır. Digər bir yol nəqliyyat hadisəsi isə Abşeron rayonunun Masazır qəsəbəsində qeydə alınıb. Lada markalı avtomobillərin toqquşması nəticəsində 4 nəfər xəsarət alıb. İnsanları avtomobilin deformasiyaya uğramış salonundan çıxarmaq üçün Fövqəladə Hallar Nazirliyinin əməkdaşları cəlb olunub. Avtomobildən çıxarılan sürücü və sərnişin xəstəxanaya yerləşdirilib. Paytaxtın küçə və prospektlərində piyadaların təhlükəsizliyi məqsədilə quraşdırılan tumbalar son günlər şəhərin bir neçə hissəsində uğurlanıb. Təhlükəsizliyi tumbalarının kim tərəfindən uğurlandığı məlum deyil. Bakı Nəqliyyat Agentliyi məsələni nəzarətə götürdüyünü və tumbaların uğurlanması ilə əlaqədar aidiyyatı orqanlara müraciət edəcəyini bildirib. Bu tumbaların quraşdırılmasının ən başlıca məqsədi yollarda baş verən nəqliyyat hadisələri zamanı, qəzalar zamanı avtomobillərin idarə etmədən çıxaraq səkiyə çıxmasının qarşısını almaqdır. Ən son bu yaxınlarda Nəsimi rayonu ərazisində məhz bu təhlükəsiz tumbalar sayəsində qəza zamanı səkidə olan 2 az yaşlı və 1 ana xətərsiz bəlasız bu hadisədən qurtara bilmişdi. Amma buna baxmayaraq yenə də kimlərsə qanunsuz yolla qazanc əldə etmək məqsədindən həmin tumbaları oğurlayırlar. Hər bir belə fakt tərəfimizdən müəyyən edilmiş, aktlaşdırılır və qanuna müvafiq olaraq məsələnin araşdırılması və günahkar olan şəxsin və yaxud da şəxslərin tapılaraq məsuliyyətə cəlb edilməsi üçün agentlik tərəfindən müvafiq qaydada hüquq mühafizə orqanlarına müraciət ediləcək. Uşaqlar bizim gələcəyimizdir. Sıradakı süjetdə gələcəyimizin necə savadlı, riyazi bilikləri yüksək olan uşaqlara əmanət olduğunu görəcəksiniz. 6 yaşlı Maqsud Yusifzadə sürətli hesablama üzrə Beynəlxalq Olimpiadanın qalibidir. Əməkdaşımız Xanlar Mehdiyev həmin balaca ilə həmsöhbət olub. İzləyək. 365. Hı-hı. 412. Hı-hı. Minus 528. Угу. Плюс 123. Угу. Ну и минус 72. 300. Birinci sinifə gedən Maqsud Yusifzadə mental arifmetika, yəni sürətli hesablama ilə məşğul olur. Elə bu yaxınlarda da Indigo Mental 2021 sürətli hesablama üzrə beynəlxalq onlayn olimpiadanın qalibi olub. 19 ölkədən nümayəndəliyi var idi. 500-ə yaxın, 400-500 civarında uşaqlar iştirak edirdi və iki yerə bölünmüşdü. Yəni, yaşlara görə iki kateqoriya var idi. 9 yaşa qədər və 9-dan yuxarı. Maqsud sözsüz ki, 9 yaşa qədər iştirak edirdi o qrupada və o qrupada 240 nəfər iştirak edirdi. Onların arasında birinci yer tutmağa nail oldu. Bu, Maqsudun ilk nailiyyəti deyil. Ötən il Bakıda keçirilən olimpiadada isə ikinci yeri tutub. 3 yaşı olanda artıq Maqsudun rəqəmlərə olan marağını valideynləri görür. Müəllim isə Maqsudun xüsusi istedadı olduğunu deyir və beləcə Maqsud mental arifmetikada ilk addımlarını atır. Valideynləri onda deyir ki, Maqsudu o qədər də yükləmirlər, uşaqlığını da yaşamağa imkan verirlər. Maqsud adi bir uşaqdır. Elə bütün uşaqlarla qaçır, oynuyor. Özünü heç vaxt heç kimdən üstün tutmur. Artıq bizə çətin olur, çünki Maqsud bəzi şeyləri bizdən yaxşı bilir. Balaca dostumuz riyaziyyatla yanaşı müxtəlif idman növlərinə də maraq göstərir. Şahmatla da məşğul olan balaca Wunderkid öz oyunu ilə hər kəsi təəccübləndirir və gələcəyə ümid verir. 6 xal, Yusifzadə Maqsud.
Maksudun ən böyük arzusu isə Azərbaycanlı qrasmeisterlər Şəhriyar Məmmədyarov və Teymur Rəcəbovla şahmat oynamaqdır. Xanlar Mehdi, İlham Abbasov, İTV Xəbər. Belə, xəbərimiz vardan bu saatda bu qədər. Efirimizi isə həmkarım Aydın İsmailovun təqdimatında İTV Xəbərin 12 buraxılışı davam etdirəcək. Aydın, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun, Murad. Buyurun, söz sizdədir. Təşəkkürlər.